Salam əzizlərim mənim. Ləziz Süfrə kanalına yenidən xoş gəlmisiniz. Gördüyünüz kimi bugün mən qeyri-adi bir reseplə armud keksi ilə qonağınızam. Fikirləşdim ki, nə qədər armud sezonudur. Yumuşaq, sulu armudlar var. Bu resepti mütləq sizinlə mən paylaşmalıyam. Ona görə də bu günləri mən bu keksi bişirdim və resepti də sizinlə paylaşıram. Əminəm ki, çox xoşunuz gələcək. İndi isə gəlin işə başlayaq. Qabımıza əvvəlcə 1 stəkandan 1 xörək qaşığı az un əlavə edirik. Onu da qeyd edim ki, stəkan 200 qramlıq stəkandır. Üzərinə 1 dolu xörək qaşığı kakao əlavə edirəm. Üzərinə 1 çay qaşığı vanil və 1 paket qabartma tozu əlavə edirik. Və qarışdırırıq. Qaba əvvəlcə otaq temperaturunda yumuşalmış yağ əlavə edirik. Və üzərinə 1 stəkan pesok əlavə edirəm. Yaxşıca mikserlə qarışdırırıq. Və 3 ədəd yumurtanı bir-bir sındırıb əlavə edirik. Yağlı qarışığımız hazır oldu. İndi üzərinə unu əlavə edirik. Unu mütləq əleydən keçirmək lazımdır. Əgər içərisində həll olmamış un və kakao qarışığı varsa, bax, qaşıqla belə əzirik. Xəmirimiz artıq hazırdır. Baxıram ki, rəngi istədiyim kimi şokolad rəngində alınmayıb. Ona görə əlavə üzərinə 1 xörək qaşığı da kakao əlavə edəcəm. Və yaxşıca qarışdırırıq. Keksimizin xəmiri artıq hazırdır. Qoyuruq bir qırağa. Keksi pişirməkdən ötürü belə bir formalı qabdan istifadə edəcəm. Qabın içərisinə yağlı kağız sərmişəm, gördüyünüz kimi. Amma bəzən yağlı kağızlar özü belə yapışır. Ona görə az da olsa kağızı mən yağladım. İndi xəmiri əlavə edirəm qabın içərisinə. Və xəmiri bərabər şəkildə qabın içərisinə yayırıq. Armudlu keksi üçün bizə 3 ədəd armud lazımdır. Onu da qeyd edeyim ki, armudlar sulu, şirin olmalıdırlar. Gördüyünüz kimi armudların qabıqlarını tam soydum. İndi istəyirəm ki, bax, alt hissəsini mən çıxardım. Alt sizin çıxarmaqdan ötürü, bax, belə bir mətbəx alətinə istifadə edəcəm. Sizdə yoxdursa, eybi yox. La, belə bıçaqla da çıxarda bilərsiniz. Armudun alt hissələrini təmizləyəndən sonra içərisi boş qalmasın deyə keksin xəmirindən qoyuruq. Və hazırladığımız armudları keksin içərisində qoyuruq. Keksimiz artıq hazırdır, aparıb qoyuruq bişməyə.
Keksimiz artıq bişdi, peşdən çıxarmışam. Keksimiz artıq soyuyub, üzərinə şəkər kirşanı əlavə edirik. İstəyirəm ki, tam yaxından keksin içərisini sizə göstərim. Görürsün, nə gözəl görsənir, həm də əla pişib. Əzizlərim mənim, gördüyünüz kimi bugünkü əl işim armud keksi oldu. Görünüşü qeyri-adi, dadı möhtəşəm. Əminəm ki, siz də bəyənəcəksiniz. İndi istəyirəm sizə bişmə dərəcəsini deyim. Peçi mən yandırdım ancaq altını 150 dərəcədə. 35 dəqiqə ərzində keksimizin altı bişdi. Elə ki, baxırıq ki, yaxşı qabarıb, yan ətrafları özünü tutub, elə heç altını söndürmədən üstünü də yandırıram. Demək olar ki, 50 dəqiqə ərzində həm altı, həm üstü bişdilər. Arada mütləq nəzarət edin. Əgər peçimizin xodu çox olarsa, onu 140 dərəcə indirə bilərsiniz. Amma orta temperatur 150 dərəcədə əla oldu, super də bişdi. İndi istəyirəm ki, keksi sizə yaxından göstərim. Yəni, bölünmüş bir fal hissəni. Baxın, görün necə. Armud özü super pişib, yup yumuşaq, pambıq kimi. Keks özü də əla. Bax, görürsünüz. Əzizlərim mənim, bugünlük bu qədər. Arzu eləyirəm ki, Allah hamımızın canını sağ, ocağını isti, süfrəsini ruzu bərəkətdə eləsin. Ürəyimizdən nə keçirsə, həmişə o naz neyməti pişirib əzizlərimizin qabağını qoya biləsiniz. Sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.